deyirlər ki, Azərbaycanda xalq seçki görmür. Mən də deyirəm ki, xalq seçkini görməli deyil, göstərməli. Bugün Real Partiyasının qərargahında partiyanın sədri İlqar Məmmədovun mətbuat konfransı keçirilib. Mətbuat konfransında jurnalistlərin suallarını cavablandıran İlqar Məmmədov seçkilər məsələsinə toxunaraq seçki prosesində bəzi nüanslar və saxtakarlıqlar haqqında öz fikirləri ilə bölüşüb. O deyib ki, xalq seçkini görməli yox, göstərməlidir. Və Mərkəzi Seçki Komissiyasının indiyə qədər verdiyi məlumatlar düzgün olsaydı, nəticələr daxil düzgün olsaydı, Azərbaycanda bugün bu danışdığımız problem olmazdı. Hamı gül kimi gedərdi, iştirak edərdi seçkidə, öz səslərinə arxalanardı, etibar edərdi və prosesi etibar edərdi. Bu olmuyor, ona görə Mərkəzi Seçki Komissiyalarının yalanlarını mən burada demək, şərh eləmək istəmirəm. Amma ki, o ki, qaldı həqiqi problemlərə. Deyək ki, hər hansı bir dairədən, məsələn, həbsxana var, cəza çəkmə müəssisəsi var və ya hərbi hissə var. Baxın, Azərbaycanda hər dairədə təxminən bir 40 min seçici var. O, cəza çəkmə müəssisəsində yaradılan səsvermə məntəqəsində deyək ki, olsun 1000-1500 seçici ya da hərbi hissədə olsun, toplam olsun 1000-1500. Bu çox kiçik bir hissəsidir seçicilər. Onlar necə səs verdilərsə, yaxşı, onu elə bil ki, yazaq hakimiyyətin bonusu. Olsun onların bonusu. Sən elə səfərbərlik yaparmalısın ki, sən onu üstələyəsən və bu mümkündür. Bir namizəd, əgər 40 minlik dairədə 30 min seçici səs verməyə gəlsə və onun əksəriyyəti müxalifətə səs verəcəksə, o həbs cəza məsələsindəki olan səslər nəyi dəyişəcək? Heç bir şey dəyişməyəcək. Heç bir nəticəyə təsir etməyəcək. Ona görə onlar hamısı daha çox bəhanələrdir. Özdə bəhanə və o bəhanəni gətirən adamları bir növ ifşa edir. Onlar ifşa edir ki, yəni əgər 1500 səs 1000 səs sənin mandatının, sənin və ya prezident seçkinin nəticəsini dəyişəcəksə, deməli sənin ictimai dəstəyin o qədər zəifdir ki, 1000 səsindən sənə qabulmaq olar. Sən seçkiyə 30 min, 15 min, 20 min adam gətir, onda o 1000 səs əlib gedəcək onun içində. Və heç bir yəni bu özün-özünü ifşadır. Özün-özünü ifşadır. Bəli, orduda və deməli cəza çəkmə məsələlərində seçkilər saxtalaşdırılır. Özdə daha çox saxtalaşdırılır. Nəinki normal mülki seçki məntəqələri. Bəli, razısın. Mən də razıyam bunu. Amma sən daha çox bunu görəndə və bunu bilərkən sən daha çox səfərbərlik etməlisən. Ki bunu üstələyəsən. Əlbəttə, bunu daha çox insanı səfərbər edərkən sən həm də əlbəttə cəmiyyətdə elə bir əhval-ruhiyyə yaradacaqsan ki, bəlkə heç həmin o məsələlərin özündə də saxtakarlıq miqyası həmin dərəcədə olmadı. Yəni, bunun da ehtimalı var. Amma ümumilikdə deyəndə seçkiyə siz texniki də yanaşa bilərsiniz, siyasi də yanaşa bilərsiniz. Əgər siz texniki yanaşırsınızsa, siz hər cür vaxt belə texniki problemləri görürsünüz. Yox, əgər siz siyasi yanaşırsınızsa, siz onda seçkini atmosfer məsələsi kimi görəcəksiniz. Cəmiyyətdə bir hava məsələsi, ab-hava məsələsi kimi görəcəksiniz. Əgər biz həmin ab-havanı yarada bilsək, insanların böyük əksəriyyətini seçkiyə gətirə bilsək, heç bir saxtakarlıq mexanizmi əvvəlki qədər səmərəli işləyə bilməyəcək. Həm boykotun zərərlərindən danışdınız, həm də seçkilərin saxtalaşdırılmasını nəzərdə tutursunuz da. İndi götürək ki, məsələn, bu səfərbərlik, demokratik seçki olmayan yerdə nə işə yarayır? Demokratik seçki təkcə seçki komissiyalarının məsuliyyəti deyil. Demokratik seçki çox mürəkkəb və çox şahəli bir anlamdır. Ona təkcə səslərin gəlib də saydın, düz saydın, onu düz qoydun, tutuyadır. O daxil deyil. Ona daxildir müxalifətin nə dedikləri, nə etdikləri, insanları inandırıb inandırmaması, insanlara ruh verib verməməsi, başqa-başqa şeylər. Yəni bu təkcə hökumətin məsuliyyəti deyil. Hakim, təkcə hakimiyyətin məsuliyyəti deyil. İndiyə qədər tərsinə olur. Bizə deyə bilər ki, ancaq hakimiyyət. Seçki təkcə hakimiyyətin məsuliyyəti olanda o da götürəcək, istədiyi kimi saxtalaşdıracaq. Seçki
Azərbaycan xalqının məsuliyyətidir. Mən təkrar edirəm, bir dəfə o fikri yazmışdım, deyirlər ki, Azərbaycanda xalq seçki görməyib. Mən də deyirəm ki, xalq seçkini görməli deyil, göstərməlidir.